Şəkildə isə ana və az yaşlı övladını avtomobil vurub. Hadisə bu gün səhər saatlarında şəhərin Mirzə Fətəli Axundov prospektində baş verib. Rayon sakini Tural Məmmədov idarə etdiyi VAZ 2107 markalı mini avtomobili ilə şəhər sakinləri 34 yaşlı Nahidə Rəhimovanı və onun 7 yaşlı övladı Yağmuru vurub. Qəza zamanı müxtəlif dərəcəli bədən xəsarətləri alan ana və qızı rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Vəziyyətləri orta ağır qiymətləndirilir. Hadisə baş verən zamanı Nahidə Rəhimova övladını məktəbə aparırmış. Faktla bağlı araşdırma aparılır.